Herkese selam, kanalıma hoş geldiniz. Nermin sosial media hesabından daha bir yeni video görüntü paylaşıb sözü gedən videonu sizlere təqdim edirəm. Ve Nermin canlı açıb izleyiciləri ilə maraqlı söhbət edib. İzleyicilərinin bir çoxu Nermini tanımayıb. Sözü gedən həmən videoda burada yer alıb. Buyurun izleyin. Və qızlar, bu da belə. Və kankişlər. Bu saçla idarə eləyəcəyik qızlar belə, çünki daha önce elətdirmişik də. Saçla gedək.